Mən qısa şəkildə bacının sualından onu elə başa düşdüm ki, bacı uşaq vaxtından öz övladına baxmayıb, özü övladına sahib çıxmayıb, onu özü tərbiyə etməyib, özü kasıblıqdan, imkansızlıqdan və yaxud da müəyyən səbəbdən işləyib və pul peşində olub və bunun uşağını, bunun övladını başqaları tərbiyə eləyib, yəni öz anası və başqaları tərbiyə eləyib və onlar da bunu tərbiyə eləyərkən anasına qarşı tərbiyə eləyiblər. Anasını onun gözünün qabağında təhqir eləyiblər, onun pis yolda olduğunu, yəni vahabilik və s. kimi bu cür yollarda olduğunu uşağın beyninə doldurublar və uşaq indi böyüyüb, 20 yaşına çatıb, qız uşağıdır və anasına övlad hörmətini qoymur. Və uşaq dünyaya bağlıdır, namazını gəh qılır, gəh qılmır. Və indi bu ana da soruşur ki, mən indi o qızın vəziyyəti budur, mən nə etməliyəm? Birinci növbədə onu deməyim lazımdır ki, sən bir ana kimi üzərinə düşən məsuliyyəti yerinə yetirməmisən. Çünki iş, pulsuzluq heç bir şey bəhanə deyil ki, bir ana uşağını kiminsə ümidində qoya. Kiminsə ümidində qoya və yaxud da uşağının necə tərbiyə olunur, uşağının necə tərbiyə olunub olmadığından beyqəfil ola və yaxud da qəflətdə qala və yaxud da xəbərsiz ola. Anaya vacib odur ki, istərsən kasıb, istərsən hətta yeməyə çörəyi olmasa belə əsas gücünü, əsas taqətini öz övladının tərbiyəsinə verə. Övladı necə böyüyür, hansı əxlaq üzrə, hansı tərbiyə, hansı mədəniyyət üzrə böyüyür. Ondan sonra kimlə oturub durur, kimin yanına gedir, övladı xüsusən də qız olarsa, kimlə oturub durur, padruqaları, ətrafındakı insanlar sağlam insanlardırmı? Və anaya da, ataya da vacibdir ki, hansı adamın yanına gedir və onun yanına getdiyindən, hansı vaxt getdiyindən, nə qədər müddət qalacağından hamısından xəbər olmalıdır. Bu başlanğıc olaraq bir ana kimi sən üzərinə düşən məsuliyyəti yerinə yetirmirsən. İkinci də bugünkü gündə onun sən cəzasını çəkirsən. Belə desək daha doğru olar. Çünki həqiqət deyilməlidir. Sən bu gün həmən onun aqibətini çəkirsən. Həmən onun o səhlənkarlığın sən bugün səmərəsini alırsan. Səmərə də budur. Ki, layiqi şəkildə sən öz övladından hörmət görmürsən. Və burada mən ən çox qınadığım adam sənsən, çünki mən yenə deyirəm təkrar olaraq, heç bir şey sənə üzürlü ola bilməz ki, sən övladını hər hansı bir bəhanəyə görə, səbəbə görə bu şəkildə tərbiyə olunmasına göz yumaydın. Nə olursa olsun. Ona görə budur ki, ataların sözü var deyir, aşını nə tökərsən aşına, o da çıxar qaşığına. Sən indi onun necə tərbiyə olunmağını 20 yaşda balaca deyil. 20 yaşda qızlar var ki, uşaqları var 4-5 yaşında. Ailə sahibləridir. 20 yaşı balaca deyil, uşaq yaşda deyil bu. Bu onu göstərir ki, sən vaxtında bu zamana kimi o uşağın tərbiyəsindən uzaq olmuşsan, tərbiyəsi üçün kifayət qədər, üzərinə düşən qədər məşğul olmamışsan və indi bu gündə elə bil ki, belə şey deyək, haqqın olmadığın bir şey tələb edirsən. Və yaxud da əlinlə görmədiyin bir şeyin gəlirini istəyirsən. Belə bir misal var. Bu birinci məsələ. İkinci məsələyə gəldikdə, sən bir anasan, ona şək yoxdur ki, ana o biri tərəfdən nə qədər pis olsa da, o övlad anasının hörmətini saxlamalıdır. Hətta ana ata kafir olsa belə, hətta ana ata müşrik olsa belə, hətta ana İslam düşməni olsa belə, övladın haqqı yoxdur ki, onların şəxsi haqqına girə. Onlara zülm eləyə. Buna haqqı yoxdur. Sadəcə onların İslam'a, dinə olan pis mövqelərini tərk eləməlidir, o şeylərdə itaət eləməməlidir və eyni zamanda onların üzərinə düşən məsuliyyətini yerinə yetirməlidir. Sənə tövsiyəm üçüncü olaraq ondan ibarətdir ki,
Sən heç olmasa indən sonra qızına sahib çıx ginən. Kim onu necə istəyir doldurmuş olsun sənə qarşı və s. və s. kimi necə olursa olsun, o artıq uşaq yaşda deyil. Və sən bir ana kimi, belə bir söz var ki, deyir, adam qocalmış olsa da, madəm ki, atası, anası var, o uşaq sayılır. Atanın, ananın gözündə həmişə övlad 70 yaşlı olsa yenə uşaq sayılır. Prosto sən onu uşaq gözündə görmə. 20 yaşlıdır, 20 yaşında insan böyük işlər görə bilir. Ona görə sən, demək ki, bunun başını doldurublar, sadəcə ona öz xətanı, ona qarşı olan xətanı başa sal və indi bir ana kimi üzərinə düşən vəzifəni yerinə yetirməyə həris olduğunu ona bəyan etkinən və münasib olduğu zaman həmişə danış. Bir dəfə danışıb çəkilmək olmaz. Sonuna qədər gərək danışasan, sonuna qədər gərək tövsiyə eləyəsən, nəsihət eləyəsən, başa salasan və s. Eyni zamanda sənin üzərinə düşən ən böyük vacib nədir? Məsələ o deyil, uşağa nə isə alasan, o aldığın şeylə uşaq səni sevə. Belə deyil bu. Yəni, uşağa bir paltar istədi aldın, filan şey istədi aldın, bununla sən onun gözünə girirsən. Pulla, malla sevilən insan, pulla, malla kimisə sevən insan sevgisinə xəyanət etmiş və yaxud da sevgisində dürüst olmayan insandır. Yəni, kimsə sənə pul verirsə, kimsə sənə mal verirsə, sənin hesabına pul köçürürsə, bu demək deyil ki, o səni sevir. Sevgiyi pula mala görə ölçüb biçən insan sevgisində həmişə yalancıdır. Həmişə atan çıxdı bu adamlar. Ona görə övladın bu şeyi iddia eləməsi ki, filan şey mənə al, bunlar həqiqət daşamır. Bunlar həqiqət daşamır. Həqiqi sevgi fədakarlıqdır. Yəni, bir insanın qayğısına qalmaq, dərdini çəkmək, onun başına müsibət gəlməkdən onu qormaq, ona arxa durmaq, bu da həqiqi sevginin əlamətləri. Ona görə sən öz uşağına sevgini sübut elə, o əmin olsun ki, sən ana kimi onu sevirsən. Və sonra ona başa sal və sonra ən önəmli sənin üzərinə düşən vacib bir ana kimi odur ki, bir valideyn kimi odur ki, övladını kimin yanına gedib, kimin yanından gələcəyini kontrol eləyəsən. Ətrafında şübhəli adam oldu mu? Əsla. Hətta onun gözündə ən yaxşı adam olsa belə o padruqasından, o dostundan onu uzaq saxlamalısan. Çünki kişi dini, dostunun dinində olur, qadının özü zamanında sağlam olsa da dostları sayəsində axırda pozulur. Ona görə birinci növbədə onun ətrafını təmizləməlisən. Birinci növbədə budur. Və ayrıca öz qızınla, öz övladınla çox vaxt keçməyə çalış ki, qoy o səndən lazım olanı görsün, sadəcə eşitməsin. Allah Azza və Cəllədən diləyirəm ki, onu hidayət eləsin və Allah Azza və Cəllə onun qəlbini İslama açsın və fitnədən, fitnə əhli şərindən qorusun. İxlasla.com saytı tərəfindən təqdim olundu.